Danışmak çok çetindir. Oğul itirəsən, bir de kahraman oğul itirəsən. Bundan ağır bir şey yoktur. Sabrı veren de Allah Taala'dır. Biz ondan sabrı alırız ki, vatanımız bütövlüyünə qovuşdu, kahraman oğullarımızın sabrı. İnsanın bədənindən bir zərrə qədər kəsiləndə dözə bilmir. Bu boyda vatanın beşdə bir hissəsini itirəsən. Özlə buna ana vətən deyəsən. Bunu itirmək, bütün qəhrəmanları deyir ki, 1-10 onların hisslərini artırdı. Siz bu müharibə təkcə torpağımızın geriyə alınması deyil. Bu çox masallardan xəbər verdi. Bu göstərdi ki, qeyriyyət deyirsiniz bizdən. Dövlətlə xalqın birliyi deyirsiniz bizdən. Qəhrəmanlıq deyirsiniz bizdən. Yəni şəhidləri əbədi olaraq nəsildən nəsilə gələn övladlar da böyük qürur hissi ilə yanacaqdır. Bu müharibə bir daha sübut etdi ki, erməni özü öz obrazını yaratdı. Biz də öz obrazını yaratdıq. Biz üç rəngli bayrağın altında alnı açıq, yüzü ağ, qamətli düz olan bir millətdir. Bizim gələcəyimiz vətənimiz cənnətə dönəcək. Bir alimin sözünə görə bir dəyişiklik güclü olanda istiqamət bəlli olur. Artıq bu güclü dəyişiklikdə bilirik ki, vətənimiz cənnət məkana dönəcək. Ona görə şəhidlər öz övladları üçün, valideynləri üçün, milləti üçün elə bir baş ucalığı gətirdilər ki, bütün dünya bunu gördü. Dünya gördü ki, millətlər içərisində bizim öz yerimiz var. Bayraqlar içərisində bizim öz bayrağımızın küsü yeri var. Ona görə həsəlimiz də elə buldu. Allah qəni gəlməyə məhləsin düşər.